Hoş gelmişsiniz. Hoş bulduk diyorum Erdem. Şimdi artık bir aydaki muharebe gelir. Bizim farkımız şimdi bu vatan muharebesidir. Biz torpağlarımızı işgalcılardan azad edirik. Ve bu beynəlxalq hüququn ve tarixi ədalətin bərpasıdır. Bugün bir neçə kənd işgalcılardan azad edildi. Ancak Ermənistan namərd hücumlarla bizim mülki vətəndaşlarımızı hədəfə alıb. Bir neçə saat bundan əvvəl Bərdəyə bir neçə raketlə atəş açmışdır və bu atəş nəticəsində 21 mülki şəxs həlak oldu, 70-dən çox dinç insan yaralandı. Ölənlərin sayı arta bilər. Dünən də Ermənistan Bərdəyə yenə də mülki əhaliyə zərbə açmışdır. Bu zərbə nəticəsində 4 nəfər həlak oldu, onlardan biri 7 yaşlı qız uşağı. Döyüş meydanında bizim qabağımıza dura bilməyən Ermənistan bax belə əxlaqsız addımlarla bizə zərbə vurmaq istəyir, bizi durdurmaq istəyir. Amma bundan ayrıla bilməyəcək. Bir də üçüncü dəfə elan olunmuş və Ermənistanın xahişi ilə razılaşdırılmış atəşkəsi cəhudcasına pozur. Birinci dəfə oktyabrın 10-da Moskvada məlum bəyannamə qəbul olunandan sonra bir gün keçməmiş balistik raketlərlə Ermənistan ərazisinə, Gəncə şəhərini atəşə tutmuş. Hər kəs bilir ki, bu atəşkəsi Ermənistan pozur, bu dəfə də Ermənistan pozur. İşğaldan azad edilmiş şəhər və kəndlərimizdə mövcud olan vəziyyət tam aydındır. Və demək olar ki, bütün şəhər və kəndlərimiz dağıdılıb. Qəbirlər, tarixi abidələr, bütün binalar dağıdılıb. Elə bil ki, vəhşi qəbilə bu torpaqları işğal altında saxlayıb. Bizim məscidlərimiz ermənilər tərəfindən dağıdılıb və təhqir edilib. Zəngilan rayonunda ermənilər tərəfindən demək olar ki, dağıdılmış məsciddə onlar donuş saxlayıb. Bu kadrlar internetdə var. Bütün dünya, bütün müsəlman aləmi görür ki, biz hansı vəhşilərlə mübarizə aparırıq. Amma bir də demək istəyirəm ki, bizi heç nə durdura bilməz. Əgər öz xoşu ilə qalan işğal edilmiş torpaqlardan Ermənistan çıxmasa, oradan da onları qovacaq. Və məmnunluq hissi ilə deyə bilirəm ki, Azərbaycan-İran dövlət sərhədi tam bərpa edilib. Bu münasibətlə mən Azərbaycan və İran xalqlarını təbrik eləmişdim. Və göstəriş vermişdim ki, bizim sərhəd xidmətimiz tezliklə bu sərhədin bütün mühafizə infrastrukturunu yaratsın. Bu işlərə start verildi. Və İran-Azərbaycan sərhədinin digər istiqamətlərdəki kimi bu istiqamətdə dostluq, qardaşlıq sərhədi olacaq. Və bildiyiniz kimi bir neçə il bundan əvvəl Xudafərin və Qız qalası hidroqovşaqlar və su anbarları haqqında İran-Azərbaycan müqaviləsi imzalanmışdır. Və mən də göstəriş vermişim hökumətə ki, biz tərəfdən işçi qrup yaradılsın və xahiş edirəm ki, İran tərəfindən də müvafiq qurum təhkim edilsin ki, tezliklə bu məsələləri müzakirə edək və bu obyektin birgə istismarı haqqında razılığa gəlir. Xahiş edirəm ki, hörmətli cənab prezident Həsən Ruhaniyə mənim təşəkkürümü çatdırın. O, bu müddət ərzində mənə telefonla zəng etmişdi, bizim çox yaxşı söhbətimiz olub. Sizi də Azərbaycana ezam edir, biz bunu yüksək qiymətləndiririk. İran-Azərbaycan əlaqələri son illər ərzində çox sürətlə inkişaf edib və hesab edirəm ki, tarixdə ən yüksək səviyyə qalxıb. Bütün imzalanmış sənədlər və əldə edilmiş razılaşmalar icra edilir və möhkəm tarixi köklər üzərində qurulmuş bizim əlaqələrimiz həmin həqiqə gələcəkdə də uğurla inkişaf edəcək. Bir daha xoş gəlmişsiniz.